Gürcünün Rusiyaya qarşı daha bir məhkəmə davasını qazanması Tbilisi-də qiymətləndirmə mövzusudur. Hakim komanda Strasburq məhkəməsinin qərarını tarixi adlandırır və bu qərarın dərjinin aprelin 9-una təsadüf etməsinin rəmzi olduğunu bildirir. Müxalifət də Rusiyaya qarşı növbəti məhkəmə davasında əldə olunmuş qələbəni qiymətləndirir və bunun Gürcü tərəfinin həqiqətinin növbəti təsdiqi olduğunu deyir. Avropa İnsan Hüquqları Məhkəməsi Gürcüstan-Rusiyaya qarşı işi üzrə qərarını dərjə edib. Məsələ 2008-ci ilin noyabr ay şəsindən sonra başlayan dırnaq arası sərhədləşmə nəticəsində insan hüquqlarının pozulması ilə bağlıdır. Strasburq məhkəməsi Rusiya tərəfindən Avropa İnsan Hüquqları Konvensiyasının bir sıra pozuntularını müəyyənin edib. İnsanların torpaqlarını mənimsəyiblər, ailə üzvlərini bir-birindən ayırıblar, uşaqları rus dilində təhsili seçməyə məcbur ediblər. Bu məhkəmənin yaydığı bəyanatdan çıxarışdır. Avropa Məhkəməsi işğal olunmuş ərazilərdə və işğal xətti boyunca Gürcüstan əhalisinin kütləvi şəkildə sıxışdırılması, saxlanması və sərbəst hərəkətin məhdudlaşdırılmasına görə tam məsuliyyəti Rusiyanın üzərinə yüklədi. Bu haqda Gürcüstanın baş naziri yazır. Hökumət başçısı Avropa Məhkəməsinin qərarı ilə Gürcüstanın ərazi bütövlüyünün bir daha açıq şəkildə vurğulandığını və ölkəmizin suverenliyinin daha da möhkəmləndiyini bildirib. Sitat: "Gürcüstan Strasburq Məhkəməsində önəmli qələbə" qəsamdə. Avropa Məhkəməsi işğal olunmuş ərazilərdə və işğal xətti boyunca Gürcüstan əhalisinin kütləvi şəkildə sıxışdırılması, saxlanması və sərbəst hərəkətinin məhdudlaşdırılmasına görə tam məsuliyyəti Rusiyanın üzərinə yüklədi. Bir daha ən yüksək hüquqi səviyyədə təsdiqləndi ki, sərhədləşmə və insan hüquqlarının davamlı şəkildə pozulması ilə ifadə olunmuş və Avropa Konvensiyası ilə ziddiyyət təşkil edən əməllərə görə məsuliyyəti məs Rusiyada daşıyır. Avropa Məhkəməsinin qərarı ilə Gürcüstanın ərazi bütövlüyü bir açıq şəkildə vurğulandı və ölkəmizin suverenliyi daha da möhkəmləndi. Dövlət qurumlarına, Ədliyyə Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə, Gürcüstanın Baş Prokurorluğuna və Daxili İşlər Nazirliyinə bu mühüm qələbəyə töhfəsini verən hər kəsə təşəkkür edirəm. Bu gün parlamentin prosedur məsələləri komitəsinin iclasında konstitusiyaya dəyişikliklərin daxil edilməsi haqqında və ailə dəyərləri və yetkinlik yaşına çatmayan şəxslərin müdafiəsi haqqında qanun layihələrinin imzaları məsələsi müzakirə olunacaq. Komitə üzvləri toplanmış imzaların həqiqiliyi məsələsini müzakirə edəcək, qərar layihəsi hazırlayacaq və 1 ay ərzində əhali ilə görüşlər keçirəcək və müzakirənin nəticələrini parlamentə təqdim edəcək üm xalq komissiyası yaradacaqlar. Bundan sonra qanun layihəsinin zakirəsi başlayacaq. Sənəd nikahın tərifi, övladlığa götürmə məsələləri, həmçinin cinsiyyətin dəyişdirilməsi ilə bağlı tibbi xidmətləri əhatə edir. Təhsil müəssisələrinə xüsusi diqqət yetirilir. Müxalifətin bir hissəsinin ümumxalq müzakirələrinə qoşulmağı planlaşdırmadığı artıq məlumdur. Bir çarzusun xarici təsirin şəffaflığı haqqında hazırladığı qanun layihəsi siyasi qiymətləndirmə mövzusudur. Sənəd xaricdən maliyyələşən qeyri-hökumət və media qurumlarının üzərinə hər il maliyyə bəyannamələrini doldurmaq və donorlardan alınan vəsaitlərin təyinatını təqdim etmə çəkdəliyi qoyur. Bu cəlilərlərin 20%indən çoxunu xaricdən alan təşkilatlara aiddir. Mübahisəli təşəbbüs bazar ertəsi Hüquq Məsələləri Komitəsində birinci oxunuşda müzakirə ediləcək. Müxalifət xarici təsirin şəffaflığı haqqında layihəni şəkildə tənqid edir və onu Rusiyada artıq qüvvədə olan qanunun analoqu hesab edir. Gürcü arzusu isə 3-cü sektorda maliyyələndirmə baxımından şəffaflığın olmamasına işarə edir və oponentləri müzakirələrdə iştiraka çağırır. Gürcüstan parlamentinə təqdim olunan və Gürcüstanın Avropadan uzaqlaşması təhlükəcəsi yaradan təşəbbüslərdən narahatam. ABŞ Dövlət Katibinin köməkçisi Jim O'Brien bu haqqda sosial şəbəkədə yazır. Birləşmiş Ştatlar ifadə azadlığı və dinc toplaşmaq azadlığı da daxil olmaqla, həm üçün insan hüquqlarının müdafiəsi naminə hər zaman səsinə ucaldacaq deyə Jim O'Brien Twitterdə yazır. Rus hərbiçlər Donetsk yaxınlığında yerləşən Pervomayskoya yaşayış məntəqəsini zəbt ediblər. BBC-nin rus dilli xidmətinin yazdığına görə, rus hərbiçlər qəsəbənin qərbində yerləşən hissəsindədir. Cəfədəki vəziyyəti ətraflı müşahidə edən Ukraynanın Dərin ə, Dövlət Layihəsi yazır ki, rus hərbiçlər Ukraynalılara müqavimətə qalib gələrək Pervomayskoya yaşayış məntəqəsini tamamilə işğal ediblər. Həmçinin Rusiyanın Odestanı növbəti dəfə bombardıman etməsi bu zaman raketin infrastruktur obyektinə zərər vurması haqqında məlumat yayılır. Paralel olaraq Rusiya qüvvələrinin bombardmanının obyektinə çevrilən Kharkivdə də zərər çəkənlərin sayı artmaqdadır. Hazırda yaralıların sayı 4-dür. Onlardan ikisi xəstəxanaya yerləşdirilib. Ukrayna prezidenti Volodimir Zelenski Kharkivdə olub. Ukrayna prezidenti Donald Trampın Ukraynaya səfərlə maraqlandığını, lakin dəqiq tarixdən bəhs etmədiyini bildirib. Politikonun yazdığı üzrə Zelenski bu barədə Axel Springerə məxsus media müsahibəsində danışıb. Ukrayna prezidenti ölkədə davam edən müharibə ilə bağlı Trampın planını dinləməyə hazır olduğunu deyib. Ukrayna lideri həmçinin Donald Trampla konstruktiv əməkdaşlıq istədiyini qeyd edib. Zelenski döyüş meydanında daha çox irəliləyiş göstərmək üçün ölkəsinə təzyiq edildiyini vurğulayıb. O Ukraynanı kifayət qədər silahla təmin etməyən qərb tərəfdaşlarımdan da danışıb. O ən çox Alman siyasətçilərini, o cümlədən Olaf Scholz və Sosial Demokrat Partiyasını tənqid edib. Ukrayna lideri bu partiyanın üzvlərinin müharibəni dondurmaq arzusunda olduğunu bildirib. O qeyd edib ki, Almaniya kansləri Taurus raketlərini verməkdən imtina edib. Zelenskin qiymətləndirməsinə görə bunun səbəbi nüvə müharibəsi qorxusudur. Böyük Britaniyanın xarici işlər naziri Ukraynaya dəstək göstərilməsinin ABŞ-ın maraqlarına uyğun olduğuna inanır. David Cameron bu barədə Amerikalı həmçarı ilə görüşdən sonra keçirilən mətbuat konfransında danışıb. O qeyd edib ki, ABŞ Konqressi Ukraynaya maliyyə dəstəyi paketini təsdiq etməlidir. Çünki bu gün Ukrayna üçün bundan vacib heç nə yoxdur. Qeyd etdik ki, Antony Blinkenlə görüşdən əvvəl David Cameron ABŞ-ın sabiq prezidenti Donald Trampla görüşüb. Görüşü şərh edən Cameron bildirib ki, Trampla geosiyasi məsələlər, o cümlədən Qərbi Şərqdəki müzakirə və Ukraynadakı müharibə müzakirə edilib. David Cameron detallar barədə danışmayıb. NATO quru qüvvələrinin qərargahı Finlandiyada yerləşəcək. Bu barədə Finlandiya mətbuatı yazır. Məqaləyə əsasən Finlandiyada NATO qərargahının açılması planını onlara Norveçin müdafiə naziri Bjørn Arild Grann açıqlayıb. Qərargah Finlandiyanın cənub hissəsində Mikeli şəhərində yerləşəcək və Abshan Norfolk şəhərindəki Birləşmiş Qüvvələr Komandanlığına tabe olacaq. Plan əsasən yeni qərargahın NATO-ya üzv ölkələrdən 300-dən çox zabit göndəriləcəyi. İlkin məlumata görə yeni qərargah məsələsi Alyans üzvləri tərəfindən Vaşinqtonda planlaşdırılan NATO sammitində müzakirə olunacaq. İsrailin baş naziri Benyamin Netaniyahu dünyada heç bir qüvvənin İsrailin Rafahda quru əməliyyatını dayandıra bilməyəcəyini deyib. O bu barədə hərbi bazalardan birində çıxışı zamanı danışıb. İsrailin baş naziri bir çox qüvvənin bunu etməyə çalışdığını, lakin heç bir nəticəsinin olmadığını deyib. Daha əvvəl Benyamin Netaniyahu Rafah hərbi əməliyyatının müddətinin müəyyən edildiyini qeyd etmişdi. Hərçənd nə vaxt başlayacağını dəqiq deməmişdi. İsrailin lideri həmçinin bildirib ki, hökumətin məqsədi cirovları qaytarmaq həməsiməhv etmək və qəzzanın bir daha İsrail üçün təhlükə yaratmamasını təmin etməkdir. Amerika Birləşmiş Ştatlarının prezidenti Benyamin Netanyahu'nun Qəzza sektoru ilə bağlı siyasətini səhv adlandırır. Biden həmçinin İsrailin 7 humanitar işçisinin ölümü ilə nəticələnən humanitar təşkilatın avtomobil çarvanına pilotsuz uçuş aparatı vasitəsilə həyata keçirdiyi hücumu tənqid edib. Biden İsrailə müvəqqəti atəşcəss və Qəzza sektorunda humanitar yardıma tam çıxışı təmin etməyə çağırıb. Tbilisi-də ictimai nəqliyyatın 7 marşrut xəttinə avtobuslar əlavə olunacaq və gözləmə müddəti azalacaq. 304-cü, 307-ci, 311-ci, 315-ci, 339-cu, 351-ci və 385-ci xətlərdən söhbət gedir. Aprelin 13-dən bu marşrutlar üzrə nəqliyyatın sayı artırılacaq. Bu barədə Tbilisi məri hökuməti iclasında danışıb. Kaxa Qalatsiya böyük sərnişin axını olan bütün marşrut xətləri üzrə avtobusların sayının tədricən artırılacağını bildirib. Apralın 11-indən 25-i də daxil olmaqla Qombori Telavi yolunda avtonəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Səbəb avtomobil yolunun 27-ci 33-cü kilometrində aparılan təmir bərpa işləridir. Sözü gedən müddət ərzində avtonəqliyyat vasitələri beynəlxalq əhəmiyyətli Tbilisi-Bakur-Sighlaqotex avtomobil yolu ilə hərəkət edəcək. Avtonəqliyyat vasitələrinin hərəkəti patrul polisinin birbaşa nəzarəti və koordinasiyası ilə həyata keçiriləcək. Reabilitasiya hissəsinə 8 sürüşmə sahəsi daxildir. Layihə çərçivəsində Qombori dağ keçidi hissəsində sürüşmə sahələrində drenaj sistemi qurulacaq. İslam aləmi bu gün ən müqəddəs bayramlardan biri olan Ramazan bayramını qeyd edir. Ramazan ayının başa çatması münasibəti ilə Gürcüstanda yaşayan müsəlmanlar da ölkə miqyasında müxtəlif bayram tədbiri keçirir. Tbilisi Cuma məscidində səhər saatlarında bayram namazı qılındı. Qeyd etdik ki, bayram 2 gün ərzində davam edir. Bildiyiniz kimi bütün dinlərdə orucu ibadəti vardır. İslamın oruc ibadəti biləsi o bir istədi dinlərə baxanda biraz çətindir. Hər səhər ə, səhərdən gün, ə, yəni gün açılandan gün batana qədər 1 ay boyunca müsəlmanlar oruç tuturlar, su içmirlər, yəni bütün yəni yeyəcəklərdən uzaq qalırlar və 1 aydan sonra bayram keçirdinlər. O bayram sevinci olur. Və müsəlmanların inancına görə insan oğlu oruç tutan insan 2 dəfə sevinir. Bir oruca başladığı zaman bu dünyada, bir də orucun mükafatını axirətdə gördüyü zaman. Yəni böyük bir sevinçdir və müsəlman aləminin 2 böyük bayramından birisidir. Və biz də bu gün burada Gürcüstanda Tiflis Cuma məscidində minlərlə insanın qatılımı ilə ə, səhər saat 7-də bayram namazını əda etdik, qıldıq və bu münasibətlə Əvvəla Qürurstandakı müsəlmanları və bütün dünyadakı müsəlmanları Ramazan bayramı münasibətilə təbrik edirik. Allahım dünyamıza da bu Ramazan bayramı münasibəti ilə sülh, əmin-amanlıq, barış nəsib eləsin və bütün müsəlmanların bayramı mübarək olsun. Bir ay davam edən ağır orucdan sonra Gürcü müsəlmanlar bu gün Ramazan bayramını qeyd edirlər. Batumun mərkəzi məscidində bayram namazını Gürcüstanın müftisi Adam Shantadze qıldırıb. Möminlərin bir hissəsi bayram namazını məscidin yaxınlığındakı küçədə qılıb. Acara hökumətinin sədri hökumətin digər nümayəndələri ilə birlikdə möminləri təbrik edib. Bir ay davam edən Ramazan orucunda möminlər gün şxamdan gün batana qədər yemək və su qəbul etmirlər. Bayram günü isə bol-bol sədaqə verir, bir-birlərini bayram münasibətlə təbrik edir, məzarları ziyarət edirlər.